Gəncədə yaşı 50-dən yuxarı olan pedagoji və texniki heyətin koronavirusa qarşı birinci doza peyvənd olunur. Fevralın 20-sindən indiyə kimi məktəblər üzrə 1900-ə yaxın şəxs peyvəndə cəlb edilib. Proses hazırda da davam edir. İlkin olaraq Gəncədə yaşı 50-dən yuxarı olan məktəb heyəti peyvəndlənmə kampaniyasına cəlb edilib. 6 mərkəzdə aparılan proses zamanı vaksin vurulan şəxslər bazaya daxil edilir. Həkimlər tərəfindən yoxlanıldıqdan sonra vaksin edilən pedagoglar vaksinasiyadan sonra da bir müddət xüsusi ayrılan otaqda həkim nəzarətində qalır. 30 nömrəli məktəbdə işləyirəm, tarix müəlliməsiyəm, 55 yaşım var. Bugün vaksinasiya üçün bura müraciət elədim, qeydiyyatdan keçdim, vurdurdum, özümü çox rahat hiss edirəm. Vurdurdum, özümü də çox yaxşı hiss edirəm, heç bir narahatçılığım yoxdur. Məsləhət verirəm, hamı gəlsin, vaxtında peyvəndlənsin. Gecikmədən peyvəndlərinizi vurdurmağa çağırıram hamınızı. Gəncədə yaşı 50-dən yuxarı olan 2100-ə yaxın təhsil işçisi var ki, bunların da təxminən 200-ə yaxını vaksin edilməyib. Martın sonuna kimi bu kateqoriyadan olan bütün şəxslər birinci doza peyvənd ediləcək. Bizim poliklinikada hal-hazırda 20-si yanvardan bugünkü günə kimi 2512 nəfər peyvənd olunubdur. Bunlardan 680 nəfəri tibb işçiləridir. İkinci doz tibb işçilərinə gələnlərdən haradasa 540 nəfərə yaxındır. Həmçinin bu 2512 nəfərin içində müəllimlər var. Mərhələli şəkildə təyin olmuş vaxt var. Həmin günlərdə onlar bizə müraciət edirlər. Hal-hazırda 200 nəfərə yaxın təhsil işçisi bizə müraciət edibdir. Əhali arasında 50 yaş və üstü, 65 yaş və üstü olan şəxslər hal-hazırda vaksinasiya işinə cəlb olunubdular. İlk öncə biz məktəb rəhbərlərinin vaksinasiyasını təşkil etdik. 50 yaşdan yuxarı olan deməli məktəb rəhbərlərinin və daha sonra 50 yaşdan yuxarı olan deməli pedaqoji işçilərin vaksinasiyasına start verildi. Biz müvafiq məntəqələrin müəyyənləşdirdik və o həmin məntəqələrə hansı məktəblərin gedəcəyini məlumat vermişdi məktəblərə. Onlar da öz növbəsində uyğun vaxtlarda bu deməli məntəqələrdə vaksin olundular. Gəncədə koronavirus xəstəliyinə qarşı vaksinasiyaya yanvarın 20-sindən başlanılıb. İndiyə kimi şəhərə ümumilikdə 22 min doza vaksin gətirilib ki, bunlardan da 16 mini təyin olunan məntəqələrə verilib. Gətirilən bu vaksinlərdən 12.134-ü xüsusi risk qrupuna daxil olan şəxslərə vurulub. Vurulanlardan da 9.816-ı birinci, 2.318-i isə ikinci dozadır. Elnur Vahidoğlu, Ceyhun Elbürsoğlu, Gəncə.